Əskərləri çağırmış. Azərbaycan əskəri. Şuşanı vurmalısan. Biz bu bir qeyrət günüdür, bu bir namus günüdür. Əslində Azərbaycan xalqına qarşı mənəvi terror. Təbii ki, bu da Azərbaycan. Hər kəsin yaşadığı uşaqların əlindən üzrə vaxt qutaracaq. Uşaqların, bu bəylərin, bu ağaların. Cəbhədə gərgin döyüşlər davam edir və ordumuz irəliləyir. Hər an ordumuzdan çox gözəl xəbərlər alırıq, sevindirici xəbərlər alırıq. Eyni zamanda son məlumat yayılıb Müdafiə Nazirliyindən. Biraz əvvəl Ermənistan ərazisindən Şəmkirin Sabirkənd yaşayış məntəqəsinə atılan 10A-ya yaxın raket Toçka-U taktiki raket kompleksindən buraxılıb. Daha sonra Vaqif dərgahının məlumatı yayılıb ki, artıq düşmən cəbhəyə qadınları göndərir. Çox sayılı itki verib, indi də qadınları göndərir. Ümumiyyətlə, cəbhədə nə baş verir? İndi yaxın dəqiqələrdə bütün bunları təhlükəsizlik üzrə ekspert İlham İsmayılla müzakirə edəcəyik ki, İlham müəllim bugünlərdə cəbhədən qayıdıb, cəbhə bölgəsində olub. Bölgəsində. Xoş gördük sizi. Xoş gördük. Müəllim. Əslində, arzuladığımız günlərdir. Sizinlə bu studiyada, mən xatırlayıram, mayın, daha bu Şuşada, may ayında and içmə mərasimi keçirilirdi. Biz çox həyəcanlıydıq, deyirdik ki, vursunlar, vursunlar. Amma nəhayət ki, bu günlər baş verdi. Siz bu günlərdə Tərtərdən qayıtmışsınız. Gecə gəlmişim. Bəli, bu gecə dönmüşsünüz. Ən, belə deyək, qaynar döyüşlərin getdiyi bir vaxtda Tərtərdə oldunuz. Nə baş verir cəhbə bölgəsində? Siz çox düzgün vurulursunuz ki, bax, siz burada təbii ki, öz verilişlərinizdə həmişə müxtəlif problemlər qaldırmışsınız. Həmişə Qarabağ öndə oruqdur və mən təbii. Burada ancaq sizinlə Qarabağdan danışmışam. Sizin reklam girişinizdə də çox məşhur söz var ki, Şuşanı vur. Bəli. Bax, bizim arzuladığımız, həqiqətən dediyimiz, bəzən iraq bildirdiyimiz məsələlər, istədiyimiz məsələlər bu günlərdir ki, artıq 6-cı gündür ki, davam edir, baş verir və bu çox sevindiricidir sözün həqqi mənasında. Yəni, mən buradan xəbər eşidəndə Bakıdan artıq bilmirəm neçənci dəfədir, mininci dəfədir ki, hələ bu qədər həyəcanla, bu qədər qürurla, sevinclə getməmişdim. İnan, yol boyu Azərbaycan radiosunun maşirəli Azərbaycan əskəri mahnısına qulaq asası gedirdim. Ayağım istər istəməz qaza basırdı, elə bilirdim ki, mən doğrudan irəli getməliyəm. Yəni, içimdə o həyəcanla gedirdi, çünki bu təkcə mənim həyəcanım deyil, bu Azərbaycan xalqının həyəcanıdır. İllərdir, illərdən bəri həsrət qaldığımız günlərdir. Biz torpaqlarımızı işğaldan azad edirik. Konkret olaraq cəbhə bölgəsinə gəldikdə isə, Tərtər bilirsiniz, istəyir 1-ci Qarabağ müharibəsində, istəyirsiniz də indi ən qaynar nöqtə olaraq qalır, qalmaqda da davam eləyir. Amma çox uğurlu işlərimiz də var, çox uğurlu proseslər gedir. Sadəcə olaraq, ümumiyyətlə, əhalimizdə, xüsusilə Bakı şəhərində, İstəyir dost, tanış, istərsə də başqa şəxslər. Həmişə, lap biz özümüzdə də, belə deyək, lap cəhbə bölgəsinə yaxın olduğumuz anda da deyirik ki, bizə bir şad xəbər, bizə bir şad xəbər. Mən üzr istəyirəm, şad xəbəri biz birdən-birə vermək olmur. Birdən gərək bunu tam möhkəmlədəsən, əldə edəsən, ondan sonra şad xəbər verəsən. Yazılmı, lap birinci şad xəbər veriləndə ki, Füzulinin, Cəbrailin kəndləri azad olunub. Bu, o vaxt elan olunur ki, biz artıq orada möhkəmlənmişik. Yəni, ovqat elə köklənib ki, oranın düşmən heç bir geri ala bilməz. Bilirsiniz, belə bir şey olsa çox böyük bir ruh düşkünlüyü yarana bilər. Ona görə də istəyir Tərtər istiqamətində, istəyir Cənub istiqamətində, Füzuli Cəbrail istiqamətində biz o vaxtları şad xəbərləri rəsmən elan olunacaq ki, biz orada dəqiq bilirik ki, biz artıq möhkəmlənmişik. Siz biləsiniz ki, hər iki istiqamətdə düşmən ciddi itkilər veribdir. İndi bunu hamımız xəbərlərdən də görürük. Amma mən elə Tərtər bölgəsindən deyim ki, hamı elə bilir ki, tutaq ki, bir qəsəbəni almaq niyə belə çətinləşdi? Tutaq ki, Madagizi, belə deyək də, ən çox adı hallanan yerlərdən biridir, ya Talış, ya Madagiz. Alınıb, elə o mənada alınıb ki, erməni təmizlənib orada. Amma orada möhkəmlənmək lazımdır. Bax, gördünüz, bir Müdafiə Nazirliyindən xəbər yaydı, Madagizin üzərindəki yüksəkliklər artıq bizim əlimizdə. O yüksəklikdə möhkəmlənmədiksə, o şad xəbər verilmir. Çox, bura daxil olanda da bir nəfər yaxşı söz dedi. Dedi ki, hamı gözləyir ki, tələsik məsələlər həll olsun. Amma Rusiya ilə bir yerdə, havadarı ilə bir yerdə 4 ilə aldığı Qarabağı biz 4 günə, 6 günə, 7 günə almağın çətinlikləri var. Xalq bilsin ki, müharibə doğrudan da qıraqdan kiməsə asan gələ bilər. Hələ özdə həmin vaxtlar bizim bir düzəməlli ordumuz da yoxdur. Ordumuz da yoxdur. 4 ilə, bəli. Doğru. Bir şey deyim, hətta
aprel döyüşləri də öyle indi. Yəni ki, fikirləşdirilən ki, aprel döyüşləri ya toz döyüşləri yox. Bu, iri miqyaslı klasik, müasir müharibədir. İri miqyaslı klasik və burada çox böyük çətinliklər var. Çətinliklər nədən ibarət? Birincisi, düşmən yüksəklikdədir, dağlıq hissədədir, biz aşağı hissədədir. Bütün bunlara baxmayaraq, biz bunların həm canlı qüvvəsini, həm də texnikasını itki veririk. Döyüşdə, beləsiz, itkilər olur. Amma xalq bu günlər o qədər ruhlu, belə yaxşı ruhlanıbdır ki. Yüksəliyi var. Bax, indi bir cür çıxmasında tərtərdə insanlar da, ən çox mülki əhalidən ölən tərtərdəndir. 9 nəfər elə təkcə Tərtər rayonu mərkəzində atılan belə də ki, mərmilərdən dünyasını dəyişib həlak olubdur. Evləri dağılan nə qədər insanlar var. Hamı deyir ki, əskərimizə qurban olsun bu ev. Bu ev əskər, bu nədir ki bizim evimizin dağılmağı? Siz özünüz də görürsünüz ki, heç belə bir xüsusi bir üz tutmaq zəhməti yoxdur. Xeyr, qətiyyən. Bilirlər ki, evi də düzəltmək olar, hər şeyi də düzəltmək olar. Dövlətin də köməklə əsas məsələ torpaqların geri alınmasıdır. Bu günləri əhalimiz bilirsiniz nədən qorxur? Çox qəribədir o, təkcə cəhbə bölgəsinə aid deyil, xüsusilə cəhbə bölgəsinə aid, amma bütün əhalimizə aiddir. Birdən müharibə dayanar ha. Bax, birdən müharibə yarımçıq qalar ha. Birdən aprel döyüşlərində kimi 4 gün çəkər ha. Yox. Çünki biz əskərimiz can qoyur, ordu can qoyur. Elədir mi? Bunun nəticəsi olmalı. Bunun nəticəsi olmaq üçün biz istədiyimizi almaq. Biz mən yeri gəlmişkən onu da xüsusi vurğulayaq ki, həm Respublika rəhbərliyi səviyyəsində o siyasi iradə və çoxdan gözlədiyimiz özdə o siyasi iradə və qətiyyət hiss olunur. Qardaş ölkənin qətiyyəti və yanımızda olmaq o qətiyyət hiss olunur. Beynəlxalq şəraitdə bu saat elə vəziyyət yaranıbdır ki, biz bu zamandan maksimum istifadə eləməliyik, yararlanmalıyıq. Sözün həqqi mənasıdır. İndi bizim qarşıda bilirsiniz Ağdərə istiqamətində düşmənə böyük itkilər vermişik. Bizim itkilərimiz var, amma yenidir, bu müharibədir. Bunlarsız mümkün deyil. Amma əhalinin ruh yüksəkliyi arxa cəhbədə də qalır, ön cəhbədə də qalır, əskərimizin də var. Müəyyən çatışmazlıqlar təbii ki var, müəyyən gərginliklər var. Amma bu belə deyək, bir ruh düşkünlüyü yaratmır. Ən vacib olan şeydir ki, bizdə ruh düşkünlüyü var. Məsəl üçün İlham müəllim, mən doğrudan çox qürur duydum ki, bu yaxında baxdım hardasa, şəhid anası evladının şəhid gələndə deyir ki, südümü sənə halal elədim, vətən uğrunda şəhid oldum. Bu hər bir xalqda ola bilməz. Bu məhz bizim xalqımızdadır ki, ana öz evladına dəyərli izləyicilər. Şəhid gəlir evinə, deyir ki, südümü sənə halal elədim. Bu vətən döyüşüdür, vətən uğrunda gedir. Bilirsiniz niyə belədir, həm də Tahir bəy, bilirsiniz necədir? Bu dünən Nərmən Seynin Türkiyə gecə də olsa baxdım, bizim müzakirə eləyirlər. Yəni, bəli, bəli, bütün kanallar. Əvvələn bilsinlər ki, də, yəni ki biz sual yəni ki, niyə biz təcili qələbələr qazanmırıq da? Bir mütəxəssis vardı orada, ərəb mütəxəssis, dedi ki, Azərbaycan əskəri düşməni dövə-dövə qovuyor, dövə-dövə. Yəni ki, bilirsiniz necədir? Vurmaq lazımdır, ondan sonra möhkəmlənmək lazımdır. Biz urra ilə deyib çoxlu itki verə bilmərik. Ağıllı komandirlərimiz var, ağıllı belə deyək, generallarımız var. Onlar bilirlər ki, bu istədiklərinə nail olacaqlar. Bugün nail olmaq ki, bir gündən ötürü tez qələbə qazanmaqdan ötürü biz o 2-ci dünya müharibəsindən ötürü ki, ət müharibəsini apara bilmərik. İtkini az verirsən, 3 gündən sonra alırsan amma. Bunu hesablayanlar var. Biləsiniz, o biz cəhbiyə yaxın olduğumuz, hərbiçilərlə də təmasda olduğumuza görə deyirlər ki, hər şeyi addım-addım eləyirik. Müharibədə bir addım da qazanırıqsa, bir addım da torpağımızı işğaldan azad eləyiriksə, bu bizim qələbəmizdir. Deməli, amma bununla təbii ki, kifayətlənmək olmaz. Bizim təsəvvür edin ki, birdən-birə bu vəziyyətdə müharibə dayana. Siz bilirsiniz, bizdə nə qədər böyük ruh düşkünlüyü yarana. Və qarşı tərəfdə əksinə düşməndə nə qədər ruh yüksəkliyi yaranır, baxmayaraq ki, canlı qüvvəsini də itiribdir. Onlar bilirsiniz nəyinə fəxr eləyəcəklər? Biz canlı qüvvəmizi itirdik, amma sizə torpaq vermədik. Bax, bunu nəzərə alsınlar ki, düşmən öz itkilərini çox olsun, amma bizə torpaq lazımdır. Bəli. Çünki düşmən bu itkisi ilə sonra fəxr eləyəcəkdir. Deməli, yeri gəlmişkən siz əvvəldə qeyd etdiniz, mən istəyirəm onu biraz açım o fikri. Dəyərli izləyicilər, bir hərbiçi dostumuz var, elə İlham müəllim qeyd elədi, bu verilişdən qabaq danışdıq. Bu çox maraqlı bir söz dedi. Dedi ki, bir metr torpaqdan ötürü bilirsiniz mi necə canlar verilir, necə oğlanlar şəhid olurlar. Ona görə də siz çox doğru deyirsiniz. Biz gec etməliyik, amma etməliyik. Bəli, tamamilə doğrudur. Mən yenə deyirəm. Cəhbə bölgəsinə çatan adam bir ilk anlığa, yəni ki, bir əhali üçün çox normaldır, amma bir anlığa görürsən o ki, bilirsiniz nətərdir, sirenalar, təcili tibbi yardım maşınları gedir,
hərbi maşınlar çox sürətlə gedir. İnanırsınız mı? Heç bir qayda yolu tənzimləyirlər falan. İlk baxışda arxa cəbhədə budur. Amma böyük bir həyəcan yaradır. Amma həyəcanla bərabər əhalidə bir sakitlik var. Əhali ancaq xəbər gözləyir ki, bax oranı aldılarmı, özü bilirsiniz də bizdən müşahidə etmək mümkündür. Binokullarla da müşahidə edirsən ki, hara vuruldu, necə də əhalidə o qədər belə bir peşəkarlıq yaranıbdır ki, üzr istəyirəm də, lap belə bizim kəndin yanından da tutaq. Nəsə atılmır, atılanda deyirlər ki, sayırlar, 17 saniyədən sonra düşəcək. Bax, təsəvvür edirsinizmi? Bu dərəcədə çox belə sakit qarşılayırlar. Bunu biz atdıq, onu onlar atdıq, bunu filan texnikadan atıldı. Əhali çox rahatdır. Bu cəhbədən çox rahatdır. Yəni arxa cəhbədən. Mənim yeganə bir iradım var arxa cəhbədə. Bəzi, yəni ki, söhbət ordudan getmir təbii. Arxa cəhbədə insanlar müvəqqəti olaraq təhlükəsizlik baxımından yaşayış yerlərini tərk ediblər də. Çünki çox ön cərgədədirlər. Çox təəssüf ki, onlara bəzən belə deyək də, bizim fövqəladə haldır da. Bu fövqəladə hal olan bir qurum, yəni bu işlə məşğul olan qurum kifayət dərəcədə belə deyək qayğı göstərmir. Mən çox istəyərdim ki, orada yolun kənarında olan insanlara sözün həqiqi mənasında müəyyən qurumlar belə də insanlar özləri fərdi şəkildə köməklərlər eləyirlər. Nə lazım deyilir, amma hər halda dövlətin qayğısını da hiss etsələr daha yaxşıdır. Bundan başqa yenə deyirəm, bu ordudakı başı, yəni ki, bizim addım-addım getməyimizin səbəbi biləsiniz. Burada, yenə deyirəm, canlı itkini maksimum dərəcədə az verib, amma son nəticəni əldə etməkdir. Biz həm Murovdağ istiqamətində ordumuz belə də ki, lazımi yerləri tutub və hamı deyir ki, niyə Kəlbəcər tutulmur, niyə Kəlbəcər alınmır? Və bir də görürsünüzmü ki, hətta xaricdən dostlar zəng vurur, deyirlər ki, deyirlər almışıq oranı. Deyirəm ki, o hacdan gələn mənəm də, biz buradayıq, yoxdur hələ. Və tələsməyin və elə fikirləşməyin ki, bu qarşıda heç nə yoxdur, elə piyada gedəcək, çıxacaq oraya, heç bizi gülçəklə qarşıda. Elə şeydir, çox qanlı döyüşlər gedir. Düşmən öz itkilərini gizlədir. Mən indi burada açıq deyim, gördüyüm videolar, gördüyüm məsələlər, biləsiniz ki, düşmən çoxlu canlı itki veribdir. Heç istəmirlər də, yarı mühasirə vəziyyətində olanlar var. Çox istəyirlər ki, misal üçün də yalvarırlar özlərin ki, nə olar bizi xilas eləyin, belə bir vəziyyətdədirlər. Düşmən sözün həqiqi mənasında demoralizə olunubdur o istiqamətdə. Çünki çox böyük zərbələr vurulur. Hər tərəfli zərbələr vurulur. Amma təbii ki, bu illərdə, açıq deyək də, bu illərdə düşmən xüsusilə aprel döyüşlərindən sonra o istiqamətdə, Ağdərə istiqamətdə kifayət dərəcədə möhkəmlənib. Möhkəmlənməyin səbəblərindən biridir ki, havadarları istəyir cənub havadarı, istəyir şimal havadarı. Belə açıq deyir, İranlar Rusiya. İranlar Rusiya. İran hərbi mühəndisləri, orada istehkamlar, bunkerlər qurublar və çox böyük bizə belə də ki, maneçiliklər törədirlər. Çox təəssüf ki, bu illərdə biz də belə deyək ki, bəzən daxildə o qədər qovqalarımız olubdur ki, daxildə o qədər çəkişmələrimiz olubdur ki, onlar orada müdafiə istehkamları quranda, biz burada daxildə çəkişmişik. Bütün bunlar hamı son qoyulmalıdır və hamı yumruq şəklində birləşib, bizim bir dənə amalımız var və şükür ki, elə heylədir, heç burada siyasi ambisiya yoxdur. Heç bir məsələ, ortada vətən məsələsi, həmrəylik var, bəli. Həmrəylik var, heç bir şikayətimiz də yoxdur. Amma bu illərə haif ki, bu illərdə biz daha güclü ola bilərdik. Daha güclü yarada bilərdik. Həm ehtiyatımızı güclü yarada bilərdik, həm bu istiqamətdə işlərimizi görə bilərdik. Yeri gəlmişkən bu havadarlardan danışdıq. İndi bizə bu havadarlardan da artıq bir düşmən çıxıb ortalığa. Fransanın prezidenti. Bəli, Macron. Bəli, bəli. Siz fikir verirsiniz onun bəyanatlarını. Hətta o dərəcədə bəyanat verir ki, bu adam deyir ki, Azərbaycan Qarabağa bir daha yiyəlik eləyə bilməz. Kimsən sən? Mən ona görə də hiss eləyirəm ki, daha doğrusu belə çağırıram ki, Azərbaycan Xarici İşlər Naziri, burada Fransanın səfirini çağırsın, öz etirazını bildirsin, elə yüksək səviyyədə də bu məsələyə münasibət bildirsin, eyni zamanda Minsk qrupu içərisində tərkibdə vasitəçi dövlətliyindən onun vasitəçiliyini imtina edəcək. Belə vasitəçi olarmı? Neytral mövqeydə qalmaqdan əvəzinə tərəf tutmaq olarmı? Və bundan artıq ona görə də biz etirazımızı sözün həqiqi mənasında diplomatik şəkildə bildirməliyik. Ümumiyyətlə, Erdoğanın çox gözəl bir sözü oldu, o Ağdənizli məsələlərindəki. Dedi ki, sən gidicisən. Yəni, bugün səhər çıxıb gedirsən, olsa səni fransızdan olsa seçəsi döyül təzdənən, o sarı yeləklilərin üsyanından sonra hər gün narazı. Ölkəsinin narazılığı qalıb bir tərəfdə. Bütün işini gücünü buraxıb ancaq Qarabağla məşğuldur və tərəf tutur açıq şəkildə. Bizə zəng eləyir, mövqe bildirir. Çox, yenə deyirəm, etirazımızı yüksək şəkildə bildirməliyik. Hətta kimsə Fransadan orden medal alıbsa onu qaytarmalıdır geriyə. Zamanında olubdur, bizim bəzi adamlarımız alıbdır. Qaytarın, etirazımızı bildiririk bununla da. Bununla da etirazımızı bildiririk. Bəli. Çox təəssüf edirik ki, bugünləri müsəlman İranla katolik Fransa eyni mövqeydədirlər az qalın.
Çox təəssüf. Əlbəttə ki. Təəssüf. Amma bilsinlər ki, bizim yəqin dünənlər siz dediniz, Təbrizdə və digər şəhərlərdə çox ciddi aksiyalar olubdu. Hər halda bu İran dövlətinə bir sinyal aldı ki, kifayətdir, yetərlidir bu qədər tərəf tutmağınız. Ən azı neytral qalın, heç bizə kömək eləməyin, amma ən azı neytral vəziyyətdə qalın. Qalmazlar axı, bilirsiniz, İran hər zaman Azərbaycana qarşı gəlməyin, bunu açıq demək lazım deyə. Bunu mən jurnalist olaraq deyirəm, bu Azərbaycan dövlətinin mövqeyi deyil təbii ki. Bu düşmən mövqeyində olub da. Hər zaman normal. Olub. Bugün Qarabağın işğalda qalmasının əsas səbəblərindən Rusiya ilə yanaşı eyni payı da bölüşür İran. Zahir bəy, çox təəssüf ki, amma biz bunu ilin əvvəlindəki yanvarda o General Qasım Süleymanın ölümündə də gördük. Bəli. Çox qəribə yandaşlar var burada. Bəli. Harada deyildi onlar? Bax, mən çox, mənə amma bir şey də müsbət oldu ki, bu adamlar da gördülər ki, əsl sifətini gördülər, bizə olan münasibətini gördülər ki, sözün həqiqi mənasında ən çətin məmin. İndi də yanlış təbliğat aparırlar ki, güya bunu İranla münasibətləri pozmaq, İran haqqında yayılanlar yalandır. Ya bizim hədəfimiz İran deyil olsun təbii da, ki, yəni bizim hədəfimiz bu saat Ermənistanın bütün təbliğatı yönəlib Türkiyəyə qarşı. Bəli, ki, Paşinyan dünən çıxış edib deyir ki, bu 100 ildən sonra Türkiyə niyə təzələnə Cənuba Qafqaza qayıdır? Bütün bunlar hamısı beynəlxalq məsələlər. Bunlara bizim diplomatiyamız cavablarını verməlidir. Türkiyə onsuz da cavabını verir. Bizimkilər də cavabı verməlidir. Sözün həqiqi mənasında o hücum diplomatiyasını seçməlidirlər. Yəni ki, siz fikir verirsiniz, Ermənistan daha çox döyüş mövqelərindən daha çox hardan danışır? Türkiyədən danışır, İranı qızışdırır ki, İran öz mövqeyini göstərməlidir. Fransanı qızışdırır, Amerikada Bideni qızışdırır, prezidentliyə namizəd ki, sən öz mövqeyini bildirginən ki, bu belə həll olunmalıdır. Yəni ki, bu istiqamətdə bizim diplomatiyamızın üzərinə pusatları böyük yük düşür, həqiqətən də böyük vəzifələr düşür. Biz inanırıq ki, bu istiqamətdə də işlər gedəcəkdir. Çünki açıq görsən rolların belə deyək ki, fəaliyyəti. Amerika demişkən, dünənlərdə baxdıq ki, 3 dövlət, Amerika, Rusiya və Fransa birgə bəyanatla çıxış etdilər. Bu aydın məsələdə, vasitəçi dövlətdirlər. Birisi necədir? Biz bu bəyanatlar var, arayışlar var. Çox üzr istəyirəm, yadıma çoxdan ki bir söhbət saldı. Burada bir BMT-nin nümayəndəsi vardı, lap 90-cı illərin əvvəlində Mahmud Əlsəyid. Hərdən deyildi ki, siz gedib, sizin generallar gedib Stepanakertdə otursa, oranı tutsa, biz nə deyəsək, uzaqbaşı bir arayış yazacaq da. Bax, indi onların vəzifələri oradan nəsə bəyanat verməkdir, sülhə çağırışdır, atəşkəsə əməl eləməkdir. Biz də mövqeyimizi bildirmişik, 27 ildir səbr eləyirik. Yox, mən nəyə demək istəyirəm? Bax, bunların obyektivliyi, qeyri-obyektivliyi buradan görsənir ki, işğalçı ilə işğala məruz qalana eyni münasibətdir. Eşit tuturlar, türklər demişik, bəli, bərabər tuturlar. Bu nə biabırçılıqdır? Niyə bunlar tələb eləmirlər ki, qardaş, çıx cəmaatın torpağından da? Və nə vaxta qədər bu belə olmalıdır? Bizim diplomatiyamız, mən hiss edirəm ki, son vaxtlarda xüsusilə dövlət başçısının Rusiya televiziyasında verdiyi müsahibədən sonra Rusiyanın özündə də belə də ki, mövqeylərdə müəyyən dəyişikliklər var. Söhbət əhalinin dəyişikliyi mövqeyinə gedir. Rusiya imperiyasının mövqeyini demirəm. Orada bir başqa münasibət yaranıbdır. Son dövrlərdəki bəzi çıxışlar, bəzi bizim mövqeylərimiz çox yaxşıdır. Biz Ukraynanı xüsusi qiymətləndirək, bizə sözün həqiqi mənasında siyasi dəstək verir, çox güclü dəstək verir. Onların deputatları belə lap açıq şəkildə çıxış edirlər. Bizim bəzi əlaqələrimiz var, onlar sözün həqiqi mənasında hər tərəfli dəstək verirlər. Çox yaxşıdır. Ukrayna və qonşumuz İran münasibətləri ən azı bununla bölüşsünlər. Çünki biz zamanında biz də Ukraynaya siyasi dəstək vermişik, həm Kırım məsələsində, həm Donbas məsələsində, bunlar hamısı aydındır. Mən yenə deyirəm, müvəqqəti gəlmişəm Zahir bəy, yəni ki, bilirəm, bu gün səhər dönürəm. Adam burada çox narahat olur, Bakıda çox narahat. Əksinə orada o mərmi səsləri, top, döyüş səsləri, onlardan adam daha çox rahat olur. Daha çox bilirsən ki, nə baş verir, nə hadisə baş verir. Mən bircə onu demək istəyirəm ki, əhalimiz çox yüksək ruhdadır. İtkilərə baxmayaraq, həm maddi, həm mənəvi itkilərinə baxmayaraq, çox yüksək ruhdadır. Ordumuz da yüksək ruhdadır. Müəyyən çatışmazlıqlar var, müəyyən gərginliklər var, müəyyən itkilərimiz var. Amma nəzər alın ki, bu müharibədir. Əsas odur ki, ardıcıl olaraq bizim ehtiyatımız ardıcıl olaraq təmin olunmalıdır. Həm insan nöqteyi nəzər, əskər nöqteyi nəzərindən, həm də maddi texniki baxımdan. Bütün bunlar hamısı bizim belə birisi də mövqeyimiz elədir ki, bu başqa cür də ola bilməz. Başqa cür də ola bilməz. Çünki biz torpaqlarımızı işğaldan azad eləməyə qarşımıza məqsəd qoymuşuq. Mən çox sevinirəm ki, bizim rəsmilər də o sözü işlədirlər ki, torpaqlarımız azad olana qədər biz bu işləri görəcəyik. Bu işlərdən geri çəkilməyəcəyik. O vaxt olacaq ki, necə deyirlər, qrafiklə.
Bir ay dayandırırım, sən buradan çıxmalısın. İlham mənim, bilirəm, vaxtınız çox azdır, amma son sualımı verirəm və bununla da yekunlaşdırıram. Bu da əsas suallardan biridir ki, siz necə düşünürsünüz, sizə necə ilə gəlir, bu müharibə nə qədər davam edə bilər? Biz qələbiyə köklənmişik və açıq deyim, bu günə qədər əldə etdiyimizdə kifayətlənə bilmərik. Bu kifayətlənmək bizə böyük bir zərbə baha başa gələ bilər. Bilirsiniz necədir? İtirdiklərimizlə qazandıqlarımız tərs mütənasib olmamalıdır. Bax, söhbət ondadır. İtirdiklərimizin müqabilində qazandıqlarımız olmalıdır. Yəni, bu müharibə tam şəkildə Qarabağı işğaldan azad edənə qədər davam edəcəkmi sizcə? Mən bir şey deyim, ən azı tam şəkildə olmasa da hələ, tam şəkildə, indiki müddətdə bu, bilirsiniz, müharibə böyük bir iqtisadiyyat tələb edir, informasiya, pul, vəsait, vəsair, insan resursları, bütün bunlar hamısı, bilirsiniz, davamlı olmalıdır. Qarşıdakı tərəfi çox ağır məğlubiyyətə uğratmalıdır. Amma bizim bu saat qarşımızda Füzuli rayon mərkəzi var, Ağdərə istiqamətində, Sərsək su elektrik stansiyası, yəni tanbarı. İlkin etapda bizə çox vacib olan... Sonra nə qədər gözləməliyik o zaman? Yox, o artıq həm beynəlxalq siyasətdən asılıdır. Bilirsiniz nə deyir? Biz müharibədə tək deyilik. Yox, siz elə gəlirmi ki, beynəlxalq aləm, yəni bu elə bir tarixi fürsətdir də, dayansaq yenə də bir 30 ildə gözləməliyik. Deməli, biz ən uzun müddətə fikirləşməliyik. Ən uzun müddətə fikirləşməliyik ki, geri çəkilməmə şərtini ən uzun... Siz biləsiniz, tutaq ki, mən dediyim yerləri alandan sonra düşmən desə ki, sizin şərtlərlə razıyam. Yəni ki, bilirsiniz necə, Azərbaycanın ərazi bütövlüyü çərçivəsində o günkü Paşinyanki öz milli məclislərindəki qaldırdı ki, biz razı olaq mı Azərbaycanın ərazi bütövlüyü çərçivəsində, Azərbaycanın tərkibəsində muxtar vilayət və yaxud da muxtar respublika əldə edək. Bunlar bu şərti qoyurlarsa ortalığa biz müharibəni dayandıra bilərik. Bəli, deyərik ki, sülh olsun, bizim ərazi bütövlüyümüz təmin olsun, geridə qalan məsələləri həll edək. Bir şərtlə ki, bunu hamısı qarant dursun. Yox, olmadıqca özü də qısa vaxt qoyulmaqla. İndiki atəşkəs, konkret vaxt, köhnə atəşkəs müqaviləsi kimi müddətsiz olmamalıdır. Əgər biz atəşkəs bizi tutaq ki, beynəlxalq aləm məcbur edilsə ki, atəşkəs biz konkret vaxt qoymalıdır. Bir ay, 20 gün, bu qədər müddətə çıxmalıdır. Yəni, siz çox vacib sual verdiniz. Bu məsələ sona qədər mi getməlidir? Yenə deyirəm, bütün bunlar hamısı hesablanmalıdır və biz yenə deyirəm, biz burada tək deyilik, burada beynəlxalq aləm də var. Hamı müəyyən çağırışlar edir, bölgənin təhlükəsi deyilməsə. Yox, beynəlxalq aləm çağırış eləsin Ermənistana ki, cəhənnəm olfa cəmatın torbağından. Onu elə, yox, yəni o, bilirsiniz... Paralel şəkildə olmasa, bəli, o bərabər şəkildə olmasa, əlbəttə ki, biz bundan narazıq. Amma bu gün hətta atəşkəs bizə bu gün də deyirlərdi, amma biz razı olmuruq. Razı ola da bilmərik, çünki yenə deyirəm, bizim qazandıqlarımız yetərli deyil. İtirdiklərimiz və qazandıqlarımız tərs mütənasibdir. Ona görə də biz istəyirik ki, ən azı hücum əməliyyatları gedən istiqamətdə, yəni ki, Ağdərə istiqamətində və Füzuli Cəbrayil istiqamətində daha çox torpaqlarımızı işğaldan azad edəcəyik. Bilirsiniz, bu İlham müəllim, bu təkcə mənim sualım deyil də, bu cəmiyyəti narahat eləyir. Bəli. Baxın, siz də dediniz ki, bu qədər şəhid veririk, itki veririk, mənəvi, maddi, amma buna baxmayaraq Azərbaycan ictimaiyyəti dayanmaq yoxdur deyir. Davam deyir. Son nəfərimizə qədər döyüşək, bəli, canımızı verək, amma Qarabağ işğaldan azad edək. Yəqin ki, bunu rəhbərlik də bilir, ordu elə da bilir. Elə rəhbərliyin də mövqeyi bu. Mövqeyi belədir və belə də olacaqdır. Və o, hamı bu son günlər belə bir ifadə işlədir, deyir ki, tezliklə şad xəbər olacaq. Sözün həqiqi mənasında tezliklə şad xəbərlərimiz olacaq. Mən buna inanıram, yəni ki, cəhbə bölgəsindən gələn adam kimi deyirəm ki, istiqamətlər, yəni o coğrafiyanı da yaxşı tanıdığıma görə bilirəm ki, artıq növbəti mərhələdə biz daha böyük uğurlar əldə edəcəyik. Həm Tərtər istiqamətində, həm Cənub istiqamətində, Cəbrayil Füzuli istiqamətində. İlham müəllim, son dedim, amma yəni üzr istəyirəm, bir dənə də sual verirəm, yekunlaşdırırıq artıq. Misal üçün, deyirik ki, beynəlxalq aləmdən təzyiqlər ola bilər və s. və ilaxır. Ola bilərmi ki? O təzyiqlər indi də var. Var. Misal üçün, biz onları dayandırmadan bu müharibəni davam edək, tam bitirək. Əlbəttə ki. Ona bizim gücümüz çatmalıdır. Hani yenə çatır mı yəni? Bugün çatır. Bugün çatır. Həm ruhən çatır, həm də fiziki güc baxımından. Əsas deyilən ruh deyil mi? Cəmiyyətin ruhu. Həm cəmiyyətin ruhu var, həm ordunun ruhu var, həm əskərin ruhu var. Bilirsiniz, çox düzgündür. Bu istiqamətdə davam eləyəcəyik. Bəlkə sabahlar ümumiyyətlə bayraq qaldıracaqlar. Biz elə bir açar nöqtə var, o açar nöqtəni qırmalıyıq. Qırandan sonra erməni özü deyəcək ki, təslim oluruq.
Düzdür, biz buna arxayın olub, arxayın hərəkətlər eləməməliyik. Yəni ki, fikirləşək ki, sabah buranı aldıq, onlar geri çəkiləcək. Yadınızda 1-ci Qarabağ müharibəsini salın. Ağdərə tamam alınmışdı faktik olaraq. Müəyyən hissələr qalmışdı. Laçın dəhlizinə qədər gəlib çıxmışdıq. Amma məhz Rusiyanın köməyi ilə yenidən başqa işlər görüldü. Ona görə də biz sona qədər sayıq-sayıq olmalıyıq. Sona qədər. Çox sağ olun İlham müəllim. Təşəkkür edirəm. Belə dəyərli izləyicilər, bu gün də canlı efirə çıxmaq istədiyi müəyyən problemimiz oldu. Ona görə yayımı çəkib sizə təqdim etdik. Amma buna baxmayaraq bizim reaksiya.az saytında daimi olaraq bizim verilişləri və xəbərləri izləyə bilərsiniz. Hər an, hər dəqiqə yenilənir. Eyni zamanda Telegram kanalımız TV Reaksiya kanalını abunə olaraq Telegramda xəbərlərdən məlumatlı ola bilərsiniz. Hər an yenilənir. Bizim Telegram kanalımız da yenilənir, saytımız da yenilənir. Gəlin, nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün, hər şey cəhbə üçün, hər şey Qarabağ üçün deyək ki, vətənimizi tezliklə düşməndən azad edək. Sağ olun. Əskərləri çağırmış. Azərbaycan əskəri. Şuşanı vurmalısan. Biz bu bir qeyrət günüdür, bu bir namus günüdür. Əslində Azərbaycan xalqına qarşı mənəvi terror. Təbii ki, bu yaxşı Azərbaycan. Hər kəsin yaşı. Uşaqların əlindən uzaq tutaracaq. Uşaqların, bu bəylərin, bu ağaların.